sağlam kesildiriz. Buna göre sefer kanıtlandırız. Kovuştun hakkına ey canım vətən, hər arzu istəyin qanla oldu çin. Artdı şan şöhrətin, ucaldıqca sən, qan ilə yazıldı zəfər tarixin. Bir zaman neçə yurt qaldı pənahsız, neçə ana qəlbi yandı günahsız, köçdü neçə oğul toysuz, bisatsız, qan ilə yazıldı zəfər tarixin. Məğrur ər oğullar dönməyib bir an, azğın düşmən qəlbin qoydular bir an, neçə şəhid oğlun kesti canından, qan ilə yazıldı zəfər tarixin. Can verdik, qan tökdük, zəfər çalındı, şərəfsiz düşməndən qisas alındı, əzildi, sağalmaz dərdə salındı, qan ilə yazıldı zəfər tarixin. Elin coşan ruhu, əskər qeyrəti, sildi ürəklərdən dərdi, möhnəti, bitti bu torpağın vətən həsrəti, qan ilə yazıldı zəfər tarixin. Gül tək çiçəklənir indi arzu kam, qələbə eşqi ilə yandırmışıq şam. Azaddır Qarabağ, baş tacım Şam, qan ilə yazıldı zəfər tarixin. Tarix yazan Fatih, cəsur komandan, müzəffər bir ordum, əzmi bir ümman, düşməni it kimi qovdu bu yurtdan, qan ilə yazıldı zəfər tarixin. Qan ilə yazıldı zəfər tarixin. Bəli, bizim bu şəhidlər, qazilər qan ilə yazdı bu zəfər tarixin. Bizlər də bu zəfər tarixin onlara görə edirik. Allah onların ruhun həmişə şad, könülləri, qazilərimizə könüllərin, canların sağlam eləsin. Amin.